iPhone 16 Pro Max. Nəhayət ki, bu smartfon Azərbaycan bazarında rəsmi olaraq satışa çıxdı. Həmişə olduğu kimi, kontaktın qarşısında olan bu növbə və insanların bu smartfonu almaq üçün etdiyi canfəşanlıq yenə də sosial mediada danışılan mövzulardan birinə çevrildi. Bəs yaxşı, həqiqətən kontakt.az-da başlanğıc modeli 3499 manata rəsmi olaraq satılan 16 Pro Max-da dəyişən nəsə varmı? Niyə hələ də iPhone bu qədər tələb görür? Çox uzatmayacağam, tam tərəfsiz və ədalətli formada iPhone 16 Pro Max haqqında testlə zamanı əldə etdiyim təcrübələri sizinlə bölüşəcəm. Unutmayın ki, bu icmal tərif xarakterli deyil və tam tərəfsiz olacaq. Sona qədər izləyin. Dizaynla mövzumuza başlayaq. Ümumiyyətlə, yeni iPhone alan istifadəçilərin həmişə bir istəyi olur. Yəqin siz də razılaşarsınız. Ən son model iPhone aldığını hamıya göstərə bilmək. Təbii ki, bu hər kəsə aid deyil, amma yəqin mənimlə razılaşarsınız ki, belə insanlar xüsusən Azərbaycanda çoxluq təşkil edir. Apple da bu adamların smartfonlarını yaxşı göstərməsi üçün həmişə çox kiçik də olsa detallar əlavə edir və cihazlarına kənardan baxanda həqiqətən yeni olduğu hiss olunur 16 Pro Max kimi. Bu bir zamanlar üçlü kamera, Face ID, dinamik ada və Action Button idisə, bu dəfə yeni gələn kamera kontrol düyməsidir. Bu əslində kameranı və kameraya bağlı olan süni intellekti işə salmaq üçün nəzərdə tutulan basıla bilən bir düymədir, amma eyni zamanda MacBook-ların trackpad-lərindəki kimi üzərində barmağınızı sürüşdürməklə tənzimləmələri həyata keçirə biləcəyiniz bir sensordur. Mən şəxsən bu düyməni bir həftə istifadə elədim. Sözün açığı, əgər smartfonu bu formada üfüqi vəziyyətdə tutub foto və video çəkirsinizsə, çox işə yarayan və rahat bir düymədir. Hətta tənzimləmələri, yaxınlaşdırıb uzaqlaşdırmaları sadəcə barmağı sürüşdürməklə həyata keçirmək mümkün olur. Əlavə fiziki təmas yaradır, sanki kamera ilə işləyirsən, belə bir hissiyat yaşadır adama. Amma eyni davranışı smartfonu şaquli formada tutub foto çəkəndə hiss eləmək olmur. Çünki bu zaman düyməni idarə etmək daha da çətinləşir, aşağıda qalır. Nəzər almaq lazımdır ki, indi insanlar daha çox şaquli formada smartfonu tutub foto və video çəkirlər, məzmun yaradırlar. Sizə səmimi desəm, çox az adam bu düyməni davamlı olaraq istifadə edəcək. Çünki bu formada, inanın mənə, ekranda olan düyməni basmaq daha rahatdır. Ekranda gördüyümüz o böyük capture düyməsini. Düzdür, Apple vərdişləri dəyişməyi sevir, amma mənə heç də rahat gəlmədi bu smartfonu belə tutub kənarından düyməni basmaq və yaxud da ki, buradan tənzimləmələri həyata keçirmək, odur ki, ekranda olan düymə daha rahatdır. Bir digər tərəfdən də məsələni tam olaraq anlaya bilmirəm. Apple zamanla bir çox fiziki düyməni smartfondan yığışdırmağa çalışdı, lakin son 2 ildə əvvəl Action Button, daha sonra Camera Capture düyməsi gəldi. Biz gələcəkdə daha minimal iPhone-lar gözlədiyimiz halda 10 illərdir Sony smartfonlarında olan kamera çəkiliş düyməsinin gəlməsi səmimi desəm, mənim üçün o qədər də innovativ gəlmədi. Amma igidi öldürüb haqqını yeməyək. Düymənin üzərində olan sensor və UI tərəfdə ekranda əksi möhtəşəm alınıbdır. Çox yaxşı və hamardır. Hətta biraz daha irəli gedib sürpriz bir şəkildə bu sensoru Touch ID etsəydilər, möhtəşəm olardı. O zaman daha fərqli bir təəssürat yaşatmış olardı bizlərə. Həm Face ID, həm Touch ID. 16 Pro Max üçün ikinci gözə çarpan yenilik ölçüsünün böyüməsi və ekran çərçivələrinin incəlməsi olubdu. Ekran ölçüsünü 6.7 düymdən 6.9-a qaldırıblar. Bu indiyə qədərki ən böyük iPhone modeldir. Həqiqətən əldə tutan zaman böyük olduğu hiss olunur. Eyni zamanda kənar çərçivələr də özünü hiss elətdirir ki, mən daha incəyəm. Bu səbəbdən kənardan baxanda həqiqətən yeni bir iPhone modelini əlində tutduğunu açıq aydın hiss elətdirir. Amma mən başa düşə bilmirəm, bu böyümə hara qədər davam eləyəcək. Çünki artıq smartfonlar planşet ölçülərinə çatmağa başlayıbdı. Məncə burada dayanmaq lazımdır. İdeal ölçüyə gəlib çatıblar. Düzdür, böyük smartfon sevənlər üçün həqiqətən ideal bir seçimdir Pro Max modeli. Təbii ki, ekranın böyüməsi, ümumiyyətlə gövdənin böyüməsi batareya ömrünün də artmasına səbəb olubdur. Digər bir tərəfdən də hələ də kompaktlığını qoruyan Pro modeli var. Onun da düzdür, ekran ölçüsünü 6.1-dən 6.3-ə qaldırıblar, amma istənilən halda 16 Pro daha kompakt bir cihazdır. Max həqiqətən böyük alınıbdır. Tək əllə istifadə demək olar ki, mümkünsüz hala gəlibdir. Smartfonun kənar diaqonallarına barmağı çatdırmaq demək olar ki, mümkün deyil. Ümumiyyətlə, ekranda başqa dəyişiklik yoxdur. Panel, parlaqlıq, yenilənmə tezliyi göstəriciləri eyni olaraq qalıbdır. Dəyişən tək şey ölçüdə və ekran çərçivələrinin incəliyindədir, amma parlaqlıq tərəfində də bir balaca yenilənmə var. Ekranın parlaqlığını bir nitsə qədər endirmək olur ki, bu da gecə gözünüz telefonla təmasda olan zaman minimal parlaqlıq verməyə kömək olur. Ekran haqqında çox danışmaq istəmirəm, amma və lakin bir şey qeyd etməliyəm. Bu seriyanın sadə modelləri olan iPhone 16 və 16 Plus hələ də 60 Hz-lik tezlikdə qalıbdır. İndiki dövrdə
400 manatlıq giriş seqmenti bir smartfonun ekranına baxsaz 90-120 Hz-i görə bilərsiniz. Apple niyə bu qədər bahalı cihazda söhbət sadə seriyasından gedir, 90 Hz-ə qalxmır və yaxud 120 Hz-ə qalxmır, bunu tam anlamış deyiləm və məntiq verə bilmirəm 60 Hz-ə. Odur ki, məsələ görürəm ki, əgər bu seriyadan yeni bir cihaz alacaqsınızsa, bu 16 Pro Max və yaxud da ki 16 Pro modeli olmalıdır. Ekran Hz-ləri ProMotion texnologiyası ilə dəstəklənir. Sadə seriyada ProMotion texnologiyası yoxdur və əgər siz 120 Hz-lik tezliyə sahib olan bir smartfondan iPhone 16 və 16 Plus-a keçid etsəniz, bu zaman çox zəif ekranı axıcı olmayan bir smartfon təəssüratı alacaqsınız. Bunu indən yadınızda saxlayın. Məncə bu belə olmalı deyil idi, olmamalı idi. iPhone 16 seriyasının hər biri ProMotion texnologiyasını dəstəkləməli idi, amma təəssüf ki, olmadı. İşin texniki tərəfində dəyişiklik həmişə olduğu kimi var və məncə elə iPhone 16 Pro seriyasının ən üstün tərəfi də texniki hissəsidir. Apple yeni təqdim elədiyi 6 CPU və 6 qrafik nüvəsinə sahib olan A18 Pro çipini bu seriyası üçün veribdir. Bu prosesor 3 nanometrlik arxitektura əsasında hazırlanan hazırki göstəricilərinə görə bazarın, mobil bazarın lider prosesorudur. iPhone 16 Pro Max-a keçid eləyən 15 Pro Max istifadəçisi bir o qədər də performans artışını hiss etməyə bilər, çünki 15 Pro Max-ın özündə olan çip də hal-hazırda kifayət qədər güclüdür və 16 Pro Max-la başa-baş gedir. Sadəcə A18 Pro çipinin bir neçə özəlliyi var ki, bunlardan birincisi Wi-Fi 7 dəstəyinə sahib olmasıdır. Bir digəri də süni intellekt həllərini, hansı ki yeni gəlibdir, daha yaxşı çalışdıra bilməsidir. Süni intellekt həllər üçün ayrıca bir başlıq açacağım, bununla bağlı geniş danışacaq, amma Wi-Fi 7 barəsində demək istəyirəm ki, bu texnologiya Azərbaycanda o qədər də yayılmayıbdır. Yəni Wi-Fi 7 texnologiyasını dəstəkləyən modellər hər birimizin evində yoxdur, eləcə də iPhone 16 istifadəçisinin. Buna görə düşünürəm ki, sırf Wi-Fi 7 texnologiyasına görə iPhone 16-ya keçməyə dəyməz texniki hissədə. Həbir də yadımdakən bir məsələni deyim, bu cihazda Apple soyutma sistemini tamamilə yeniləyibdir, ümumiyyətlə bu seriyada. Yadınızdadırsa, ötən il iPhone 15 Pro seriyasında tez-tez yaşanan qızma problemi var idi. Şirkət üçün ciddi problemlərə səbəb olmuşdu. Hətta sonradan iddialar oldu ki, Apple məcbur qalıb yenilənmə ilə prosesorun gücünü azaltdı. Məncə iPhone 16-larda soyutma sisteminin yenilənməsi heç də təsadüfi olmayıbdı, həmin hadisələrlə bağlıdır. Bu dəfə daha yaxşı soyutma sistemi ilə qarşımıza çıxırlar. RAM dəyişməz olaraq qalıbdı, 8 GB. Əslində Apple-ın özünə məxsus iOS əməliyyat sistemi o qədər yüngül və stabildir ki, 6 GB da RAM qoysan cihazı rahatlıqla çalışdıracaq. DDR5X tipli RAM vardır, bütün iPhone 16 seriyasına verilibdi. Amma bir məsələ həqiqətən həmişə mənim beynimi məşğul eləyibdi. iPhone-larda hansısa platformaya məzmun yükləyəndə gərək o sosial şəbəkə tətbiqi ekranda açıq qala. Adicə Instagrama story belə yükləyəndə dayanıb gözləməlisən. iOS əməliyyat sistemi təəssüf ki, açıq olan tətbiqləri arxa planda işləməsinə uzun müddət icazə vermir. Bu səbəbdən gərək mütləq tətbiqi açıq saxlayasan. Bəlkə də elə buna görə 8 GB-lıq RAM iPhone üçün kifayət eləyir. Amma bir tərəfdən də düşünürəm ki, bəlkə də Apple arxada olan tətbiqləri limitləməklə iOS-u bu qədər tutulmadan bizə təqdim eləyə bilər. İstənilən halda bu özlüyündə heç də xoşa gələn bir detal deyil. Android smartfonlarında 4 fərqli platformaya mən videonu yükləyə bilirəm eyni anda. Amma təəssüf ki, iPhone-larda bunu edə bilmir. Gərək həmin platforma açıq qala, yükləmə tamamlana, daha sonra o biri platformaya keçid eləyəsən. Texniki tərəfi batareya ilə yekunlaşdırmaq istəyirəm. Pro Max-ın gövdəsi böyüdüyündən təbii ki, batareya həcmini də artırıblar. Əgər ötən ilki Max modelində 4441 mAh-lıq tutum var idisə, bu ilki cihazda 4685 mAh-lıq lityum ion tipli batareya quraşdırılıbdır. Apple özü saytında müqayisəli formada belə qeyd edir. 15 Pro Max-la 29 saat video izləmək mümkün idisə, 16 Pro Max-da bu rəqəm 33 saatdır. Hardasa 4 saatlıq bir yaxşılaşdırma var. Məncə ən önəmli yeniliklərdən biri də batareya həcminin artırılmasıdır. Adi istifadəçi bu fərqi hiss eləyə biləcək. Sürətli enerji yığma məsələsində isə Apple təqdimatda həmişə olduğu kimi susdu. Düzdür, təqdimatdan sonra mediada belə məlumatlar çıxdı ki, yeni Pro seriyası 45 wattlıq dəstəyə sahibdir, amma testlər heç də o nəticəni vermədi. Yüksək sürətli başlıqlarla zaman-zaman 38 watta qədər qalxan sürət çox qısa zamanda davam elədi və bir neçə dəqiqəlik enerji yığmadan sonra 20 wattlara qədər gerilədi. Yəni bu yeni cihazlar heç də ötənki cihazlardan sürətli enerji yığma baxımından fərqlənmirlər. Yenə də 30 dəqiqəyə 50% enerji əldə etmək mümkün olur. Sürətli başlıqlarla tam dolu batareya isə
90-120 dəqiqə arasında əldə olunur ki, məncə bu göstəricilər iPhone-a yaraşmır. Kameralarda olan yeniliklərdən də danışıb daha sonra süni intellektə keçid eləyəcəm. iPhone 16 Pro Max-ın arxada olan 3 kamerasından yeganə dəyişiklik ultra geniş bucaqlı kameradadır. Bu kamera ötən ilki modellərdə 12 megapiksel idisə, bu il həmin kamera 48 megapikseli f2.2 diaframlı 13 mm-lik lensin görüntüsünü verən autofokus dəstəkli yenisi ilə əvəzlənibdir. Bu əvəzləmə təkcə Max yox, Pro modeli üçün də keçərlidir. Ekranda çəkdiyim bir neçə görüntünü sizə təqdim edirəm. Əlavə olaraq da bu kameranın makrofokus dəstəyinə sahib olması imkan yaradır ki, 48 megapikseli detallı makro çəkimləri həyata keçirəsiniz. Sözün açığı bu təkmilləşdirməni bəyəndim. Artıq ultra geniş bucaqlı kamerada əsas kamera ilə eyni megapiksel dəyərinə sahibdir. Əsas və 12 megapikseli 5 qat optik yaxınlaşdırmanı dəstəkləyən kameralarda ciddi texniki dəyişiklik olmadığından onlar haqqında danışmayacağam. Amma prosesor və proqram təminatının işlənməsi baxımından ötənki modellərlə müqayisədə görüntü emalı keyfiyyətində incə dəyişikliklər nəzərə çarpa bilər, xüsusən də gecə çəkimlərində. Bu da adi istifadəçi tərəfindən aşkar şəkildə hiss olunmur. Amma yaxşı xəbər ondan ibarətdir ki, 5 qat optik periskop telefoto kamerasını bu dəfə Pro model üçün də veriblər. Yadınızdadırsa, ötən il iPhone 15 Pro-da 5 qat yox, 3 qat adi periskop olmayan telefoto kamerası quraşdırılmışdı. Bu da təbii ki, Pro modellərinin satışına mənfi təsir göstərdi və düşünürəm ki, Apple həmin hadisədən sonra artıq 5 qat optik yaxınlaşdırmanı dəstəkləyən telefoto kamerasını bu il həm 16 Pro, həm də 16 Pro Max üçün verdi. Video tərəfinə keçid eləsək, əgər təqdimatı sona qədər izləmişdinizsə, əsas wow məqamlardan birinin də məhz 4K 120 FPS yavaşladılmış sinematik çəkilişlərin olmasını görmüş olmalıydınız. Xüsusilə Pro seriyasına xas olan bu video rejim sinematik keyfiyyətdə yavaş çəkimlər təqdim eləyə bilir. Bilmirəm, adi istifadəçi bunu gələcəkdə harada istifadə eləyəcək, amma professionallar üçün maraqlı və işə yarayan bir özəllik kimi gəldi mənə. Nəzər almaq lazımdır ki, günümüzdə bu cihazla professional klip və film çəkilişləri də həyata keçirilir. Bu mənada məncə Apple smartfonlarının gələcəyini bu istiqamətdə formalaşdırmaq niyyətindədir. Yəni iPhone-un varsa əlavə kameraya ehtiyac yoxdur. İkinci bir yenilik isə video çəkilişdən sonra FPS göstəricisinin post-production dediyimiz, yəni sonradan montajda tənzimləməyin mümkünlüyüdür. Yəni mövcud videonu 120 FPS-dən 60-a, 30-a, hətta 24-ə sala bilərsiniz. Ümumilikdə arxa kameralarda olan yeniliklər məni qane elədi. Bir smartfon üçün möhtəşəm arxa kameralara sahibdir 16 Pro Max və düşünürəm ki, bazarda bu mənada ona rəqib göstərmək çətin məsələdir. Amma ön kamerada bu xoş sözləri deyə bilməyəcəm, çünki Apple uzun illərdir iPhone-ların ön tərəfində 12 megapikselli f1.9 diafraqmalı kameradan istifadə edir. 11 Pro Max-dan bu yana Apple 12 megapikselli 1/3 3.6 düymlü sensoru bizə göndərir. Düzdür, iPhone 14-də diafraqmasını 2.2-dən 1.9-a saldılar, amma şirkətin burada çox lənc davrandığını düşünürəm. Bazarda 1000 manat ətrafında elə smartfonlar var ki, daha yaxşı ön kamera görüntü keyfiyyəti verə bilirlər. Günümüzdə selfilərin bu qədər aktual olduğu bir vaxtda məncə Apple ön tərəfə də diqqət ayırıb təkmilləşdirmələr etməli idi. Amma 60 Hz-li ekran texnologiyasındakı kimi ön kamera məsələsində də Apple hələ də israrlıdır ki, öz texnologiyalarını müdafiə etsin. iPhone 16 Pro seriyasının yenilənən əsas elementlərindən biri də mikrofonlarıdır. Artıq dörtlü mikrofon sistemi imkan verir ki, iPhone-lar special səs qeydi apara bilsinlər. Bu o deməkdir ki, video qeyd zamanı danışan bütün şəxslərin səsini qeydə alıb istiqaməti qulağa düzgün ötürə bilir. Bu yenilik əslində Apple Vision Pro üçün məzmun yaratmağa fokuslanmış addımdır. Audio mix əlavəsi isə səsləri yazandan sonra tənzimləməyə imkan verir. Bir növ professional səs studiyası təcrübəsini yaşadır. İndi bu yenilənmə ilə səs qeydi tətbiqində musiqi oxuda-oxuda səs qeydini apara bilirsiniz. Yəni mahnı oxuyursunuz, daha sonra o qoyduğunuz musiqini də arxa fondan silmək olur. Bu mənada düşünürəm ki, audio mix əlavəsi həqiqətən mükəmməl bir yenilikdir iPhone 16 seriyasında. Nəhayət süni intellekt. Əslində bilərəkdən bu başlığı sona saxladım. Çünki burada danışılacaq nəsə yoxdur, sözünü açıqam. Necə yəni nəsə yoxdur? Axı Apple bütün təqdimatı süni intellektə həsr eləmişdi. Bəli, elədi, amma vəd etdikləri bütün yenilikləri ya gələn ay, ya da gələn il verəcəklərini açıqladılar. Bütün bu süni intellekt əllərdə ingilis dilindədir. İndi bu cihazı alıb həmin yenilikləri test etmək istəsəz, sizə beta proqramına qoşulub gözləmək təklif olunacaq. Düşünürəm ki, bu mənada Samsung-un Galaxy AI-ı hələ ki bir addım öndədir. Çünki vəd olunan xüsusiyyətlər Azərbaycanda aktiv çalışır və şəxsən istifadə edirəm. Apple isə AI həllərini bir sözlə göstərdi, amma
görünən odur ki, vermədi. Bu mənada mən düşünürəm ki, belə ala yarımçıq iş tutmaqdansa biraz daha gözləmək məntiqli olardı. Düşünürəm ki, Apple-dan daha yaxşı həllər gözləyirdik. Amma marağında olanlar üçün bu süni intellekt həllərini qeyd etməliyəm bir blogger olaraq təbii ki, borcumdur. Bu süni intellekt həllərinə fotolarda olan istəmədiyiniz obyekt və subyektləri silmək, kamerada göstərdiyiniz detallar barəsində məlumat almaq, səs qeydlərinin avtomatik yazılı formasının tərtib olması və tərtib olunan yazıların xülasəsinin yaradılması imkanı daxildir. Bundan başqa AI imkan verir ki, mail yazan zaman yazdığınız mailin məzmununu daha professional şəkildə tərtib eləyəsiniz və yaxud da ki, mesajlaşma zamanı təxəyyülünüzdə olan bir emoji varsa, sadə prompt yazmaqla həmin o emojini süni intellektdə yarada bilərsiniz. Daha maraqlısı isə qaleriyada nə zamansa çəkdiyiniz foto və videonu sözlərlə ifadə edib onun tapılmasına şərait yaratmağın mümkünlüyüdür. Buna bənzər bir xüsusiyyət e-maillər üçün də mövcuddur. Yəni, siz ifadə edirsiniz, süni intellekt də onu tapıb gətirir. Belə dostlar, ümid edirəm ki, bu icmalda tam tərəfsizliyimi qoruya bildim. Sizin fikirləriniz də mənim üçün çox maraqlıdır. Sizcə, yeni iPhone 16 seriyasından Pro Max-ı bu qiymətə almağa dəyərmi? Ümumiyyətlə, hansı iPhone modelindən bu cihaza keçid etmək məsləhətdir? Mən şəxsən düşünürəm ki, iPhone 13 Pro Max da daxil olmaqla keçid etmək olar, amma 14 Pro Max və yaxud da ki, 15 Pro Max sahibləri məncə tələsməsinlər. Yekun söz sizdədir, videonu bəyənmək də yaddan çıxmasın, rəy bölməsində mütləq fikirlərinizi mənimlə bölüşün.